Selam aziz şagirdler, sizinle bugünkü dersimiz Mirza Leşber Sabir ve onun Neylerdin İlahi Satırasıdır. Gelin Mirza Leşber Sabir'in hayatı ve yaratıcılığına bağlı bazı faktlarla tanış olaq. Dahi Azerbaycan şairi Mirza Leşber Sabir 1862-ci ildə Şamaxı şəhərində anadan olmuşdu. İlk təhsilini Mollaxanada, 12 yaşından isə Azərbaycan dahi şairlərinə olan Seyid Əzim Şirvaninin yeni üslubu məktəbində almışdı. Şərq ölkələrinin səyahət etməsi onun dünya görüşünün formalaşmasına əhəmiyyətli rol oynayır. Gənc yaşlarından klassiklərimizi, şərq ədəbiyyatının dərindən öyrənir və bu Sabir yaradıcılığı üçün stimul olunur. Monastirin jurnalına yaxından əməkdaşlıq edən Sabir 1906-11-ci illərdə əsərlərini burada çap etdirmişdi. 1910-cu ildə Bakıya gələrək Zənbur jurnalı redaksiyasında çalışır, daha sonra Balaxanı məktəbində müəllimlik edir, eyni zamanda da Günəş və Həqiqət qəzetlərinin redaksiyalarında fəaliyyət göstərir. Şamaxıda Ümid məktəbini təsis etmişdi. Dahi şair, satirik Mirza Leşber Sabir 1911-ci ildə uzun sürən xəstəlikdən sonra vəfat etmişdir. Yaradıcılığı. İlk şeirlərini erkən yaşlarında yazan Sabir, 19. əsrin sonlarından itibarən yaradıcılığına ardıcıl məşğulluğa başlayır. Qəzəl, mərsiyə, qitə və rübailəri artıq onun istidadından xəbər verir. Qəzəllərini daha çox məhəbbət mövzusunu yazır, ənəvi klassikadan demək olar ki, kənara çıxmırdı. Lakin sonralar ədalətsizlik, mədəni gerilik və bunların acı nəticələri Sabirin qələmini tənqid istiqamətinə çevirdi. 20-ci əsrin əvvəllərində onun qələmi artıq pis-pis, əyri-əyri, düzü həmvar yazmağa başladı. Bizə nə, dilənçi, ağlaşma, əkinçi, səbr eylə, fəhlək məsələlərində öldürücü satiriyadan istifadə edərək cəmiyyətdəki çatışmazlıqların səbəblərini və səbəbkarlarını satiriya ataşına tuturdu. Dindirir əsir bizi, millət şərqisi, oxutmuram əl çəkin, uşaqdı, bəxtəvər kimi şeirlərində cəhalətin inkişafı mani olduğunu, gənc nəslin elmdən, təhsildən uzaq düşdüyünü poetik fırçayla təhsil hissi ilə dilə gətirmişdi. Neylərdin ilahi? Daş qəlbli insanları neylərdin ilahi? Bizdə bu soyuq qanları neylərdin ilahi? Artdıqca həyasızlıq olur elm təhəmmil, hər zülmə dözən canları neylərdin ilahi? Bir dövrdə kim sidqü səfa qalmayacaqmış, bilmən belə dövranları neylərdin ilahi? Məzlumların gözyaşı dərya olacaqmış, dəryaları ümmanları neylərdin ilahi? Səyyad-ı cəfakərdə rəhim olmayacaqmış, ahuləri ceyranları neylərdin ilahi? Bağın əkinin xeyrini bəylər görəcəkmiş, tök məkməyə dehqanları neylərdin ilahi? İş rəncbərinin, güc öküzün, yer özününkü, bəyzadələri, xanları neylərdin ilahi? Hökm eyləyəcəkmiş bütün aləmdə zəhalət, dildadəy irfanları neylərdin ilahi? Surtuqlu müsəlmanları təfkirə qoyan bu, döşdüklü müsəlmanları neylərdin ilahi? Yaxud bunların bunca nüfuzu olacaqmış, 5-3 quçxəndanları neylərdin ilahi? Qeyrətli danusbaşlarımız iş bacararkən, tənbəl dəli şeytanları neylərdin ilahi? Əsərin təhlində bəzi məqamlara diqqət yetirək. Əsər 6 yanvar 1908-ci ilə müasirin jurnalına çap oldu. Şehirdə milli və məşəri bəlaların qovuşmuş şəklə təqdimi Mumanis şairinin ədalətli mövqeyinin ifadəsidir. İş rəncbərin, güc öküzün, yer özününkü, bəyzadələri, xanları neylərdin ilahi? Misraları ilə şair zəhmətkeş insanları istismar edən mülkədələrə qarşı sanki üsyan edir. Əsərdə istifadə olmuş bəzi təsvir ifadə vasitələri onun maraqla oxunması səbəb olan amillərdən. Neylərdin ilahi satirası Əruz Vəzinin Həzəc bəhrində yazılmışdır. Gəlin bəzi tapşırıq nümunələrinə diqqət yetirək. Tapşırıq 1. Mirza Leşber Sabirin Neylərdin ilahi əsəri ilə bağlı doğru fikri göstərin. A. Əsər satirik dialoq formasındadır.
Xeyr, bu əsərdə demək olar ki, diyaloqdan istifadə olunmayıb. Əsərin mövzusu Azərbaycan həyatı ilə məhdudlaşır. Xeyr, bu fikirə doğru deyil, çünki əsərin mövzusu tək Azərbaycan həyatı deyil. Demək olar ki, digər ölkələrdə də əzilən bəyzadələrin, xanların, bəylərin zülmü altında inləyən fəhlələri özünə əks elətdirir. O cümlədən cəhalətin hökmələdiyi bütün bölgələri, ölkələri əks elətdirir. Ona görə də bu əsərin mövzusu heç də Azərbaycan həyatı ilə məhdudlaşmır. Şeirdə tərənnüm aparıcıdır. Bu bəndə diqqət edək. Tərənnüm adətən lirikumdə yazılmış əsərlər üçün əsaslı və müsbət planda olur. Lakin nə ilərdin lahi şeiri satiri olduğu üçün burada tərənnümdən söhbət gedə bilməz. İnsanlığın taleyindən narahatlıq hissləri öz əksini tapmışdır. Bəli, biz bu şeirin bir neçə beytində demək olar ki, bu fikrinə rastlaşa bilərik. Bu tapşırığın doğru cavabı D-bəndidir. E-bəndinə baxaq, əsərdə məzlubların öz hüququnun müdafiə qalxmasına görə sahibkarın dədən tuş gəlməsi də öz əksini tapmışdır. Belə bir ifadə də əsərdə öz əksini demək olar ki, tapmamışdır. Ona görə də bu da tapşırığın doğru cavabı olamaz. Demək ki, bu tapşırığın doğru cavabı D-bəndidir. İkinci tapşırıq. Sabirin Neylərdin İlahi Satirasından götürülmüş hansı beytində məzlumların səbirli davranışı şairi özündən çıxarır. Bir dövrüdə kim sidqi səfa qalmayacaqmış, bilməm belə dövranları neylərdin ilahi. Bağı əkinin xeyrini bəylər görəcəkmiş, töxməkməyə dehqanları neylərdin ilahi. Töxməkləyəcəkmiş bütün aləmdə cəhalət, dildadə-i irfanları neylərdin ilahi. Və artıqca həyasızlıq olur el mütəhəmmil, hər zülmə dözən canları neylərdin ilahi. Biz dördüncü beytə baxsaq, buradakı fikri aydın görə bilərik. Yəni, insanların elin dözümlülüyü, həyasızlıq qarşısında dözümlülüyü və bu zülmə dözən insanları taleyi, bu zülmə dözən insanları neylərdin ilahi deməklə şair məzlumların səbirli davranışını, onun özündən çıxardığını sanki dilə gətirir. Bu tapşırığın doğru cavabı bu beytdir. Bununla da bugünkü dərsimiz sona çatdı, əziz şagirdlər. Hər birinizə uğurlar arzu edirəm.